Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonadakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Sənədi kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Dörd bir tərəfinə keçid mümkündür. Sağ tərəfdən də zirzəmisinə giriş var. Yerləşmə yeri Sabunçu rayon Məşdağ qəsəbəsi Savalan yaşayış massividir. Evdə hal-hazırda tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Həyətə də 2 maşın rahatlıqla daxil olur. Daxil olaq evə. Divar kağızları da vurulub təhvil veriləcək. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Girişdə sol tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Mətbəxdən sonra solda bir otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. İkinci yataq otağı. Və girişdə sağ tərəfdə isə qonaq otağı. 3,6-ya inşa olunub qonaq otağı. Evin yerləşmə yeri Sabunçu rayon Məşdağ qəsəbəsi Savalan yaşayış massividir. 2 sotdan inşa olunub, 3 otaqdan ibarətdir. Sənəd kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Qiymət 75 min manat. Real alıcıya endirim mümkündür. Qiyməti yenidən qeyd edim 75 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.